Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdeh və ssalatu vesselamu ala men la nebiyyə ba'deh. Amma ba'd. Assalamu aleykum və rahmetullahi və bərəkətuh. Dəyərli qardaşlar, bu gün biz inşallahü teala bir şiədən yönləndirilmiş olan, bizə yönləndirilmiş olan bir şübhənin cavabını verəcəyik. Bu şübhənin mahiyyəti, məzmunu nədən ibarətdir? Deyirlər ki, biz, yəni əhli şiə, şiələr haqdırlar. Niyə? Çünki Qurani Kərimdə şiə sözü keçir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də şiələri tərifləmişdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də şiə sözünü istifadə etmişdir. Biz inşallah çox da uzatmadan bu məsələ haqqında bir xülasə olaraq bunu cavablandıracaq. İnşallahü tealə bu məsələ ilə bağlı bəzi qardaşların şübhəsi varsa, onlar da geçsin deyə. Demək, şiədən bizə yönləndirilmiş olan o şübhədə nə var? Deyir ki, həmən şiə, Allah subhanahu və ta'ala Qurani kərimdə şiə kəlməsini istifadə etmişdir. Qurani kərimdə Allah subhanahu və ta'ala Həzə min şiətihi və həzə min aduvihi. Bu, onun şiəsindən, o da onun düşmənindəndir. Yəni, onun tərəfdarı deməkdir. Həzə min şiətihi və həzə min aduvihi. Buradakı şiə kəlməsi, əhli şiə deyir ki, Qurani kərimdə Allah subhanahu və ta'ala şiə kəlməsini istifadə etmişdir. Ona görə biz şiələr haqqıq, haq əhliyik. Əslində buradakı cavab olaraq deyirik ki, yəni, əslində buradakı şiə kəlməsi bizim bildiyimiz etiqadi və siyasi görüşə sahib məzhəbə bağlı olanlar mənasında deyil, sadəcə sözlük mənasında, yəni lüğət mənasında tərəfdar deməkdir. Bunun bundan artıq bir mənası yoxdur. Sadəcə bu sözdən şiələrin haqq olduğunu ispat etməyə çalışmaq, yəni çox, yəni necə deyim, bu görüşlərə işgəncə etmək kimi bir şeydir. Niyə? Deyirik ki, birinci olaraq, biz əhl-i sünnə olaraq və eyni zamanda şiələr də bildiyim qədərilə mötəzilələri haqq əhli görmürük, bidət əhli görürük. Mötəzilələrdən birisi çıxsa desə ki, Allah subhanahu və ta'ala Qurani kərimdə İbrahim aleyhissalam haqqında ayət indirərkən, nə demişdi İbrahim aleyhissalam atasına? Əstəizu billəh və ətəzilukum və mə tədəunə min dunilləh. Sizi və Allahdan başqa ibadət etdiklərinizə tərk edirəm. Sizi və Allahdan başqa ibadət etdiklərinizi tərk edirəm. Buradakı dua ibadət mənasındadır. Və Allah subhanahu və ta'ala burada i'tizal kəlməsini istifadə etdi. Mötəzilərdən birisi çıxsa desə ki, Allah subhanahu və ta'ala Qurani kərimdə i'tizal kəlməsini istifadə edib, mən mötəziləyəm və mən haqqam desə, bu nə qədər doğru olar? Eyni məntiqdir, eyni şəkildə qiyas edilir. Əgər şiə kəlməsi istifadə edildiyinə görə şiələr haqdırsa, etizal kəlməsi də istifadə edilmişdir, mötəzilələr də haq olmalıdır. Bundan əlavə, ikincisi, qədərilər çıxsalar və desələr ki, bunlar da bidət firqədirlər, qədəri inkar edənlərdir, desələr ki, Allah subhanahu və teala Quran-ı kərimdə qadər kəlməsini istifadə etmişdir. Əstəizu billəh, innə kullə şeyin xalaqnahu bi qadər. Biz hər şeyi bir qədərlə, bir ölçü ilə yaratdıq. Ayətini gətirsələr və desələr ki, Allah subhanahu və ta'ala Quran-ı kərimdə qədər kəlməsini istifadə etdi və biz qədərilər də haqqıq desələr, bu nə qədər doğru olar və bu onların haqq olduğunu nə qədər ispat etmiş olar? Əlbəttə ki, haqq olduğunu göstərməz. Daha güclüsü, iki oldu, üçüncüsü və daha güclüsü. Biz kimi? Sünnilərik, yəni əhl-i sünnə. Biz də çıxsaq desək ki, Allah subhanahu və ta'ala Qurani kərimdə sünnətullahi kəlməsini istifadə etmişdir. Sünnət kəlməsini istifadə etmişdir və bunu da özünə nisbət etmişdir desək və biz də sünniyik desək, bu ayətə görə sünnilər də haqdır demiş olsaq, sadəcə bu ayətdən bizim haq olduğumuz ortaya çıxarmı? Xeyr, əlbəttə ki, çıxmaz. Eyni şəkildə, Qurani kərimdə Allah subhanahu və ta'ala şiə kəlməsini istifadə etdi deyə buradan şiələrin haq olduğu ortaya çıxmaz. Bəs əhl-i sünnə vəl cəma'a kimlərdir? Biz əhl-i sünnə vəl cəma'anın nə olduğunu deyirik? İslamın özü olduğunu deyirik. Əhl-i sünnə vəl cəma'a İslamın özüdür. Zaman sonra, Peyğəmbərimiz sallallahu aleyhi və sələm vəfatından sonra bidət firqələr ortaya çıxmışdır. Əhl-i sünnə vəl cəma'dan başqa bütün firqələr ya bidətçidirlər, ya da müşrikdirlər. Bütün firqələr ya bidət içərisindədirlər, ya da şirk içərisindədirlər. Peyğəmbərimiz sallallahu aleyhi və sələm vəfatından sonra bidət firqələr ortaya çıxmışdır.
Onlar özlərinə bir ad qoymuşdular. Biz də onlara qarşı öz mövqeyimizi göstərmək üçün özümüzü nə adlandırdıq? Əhlüsünnə vəl cəmaə. Əhlüsünnə vəl cəmaənin açılışı nədir? Əhlüsünnə sünnəyə tabi olanlar. Aramızda heç bir ixtilaf, heç bir şübhə yoxdur ki və aramızda ittifaq vardır ki, Allah subhanahu və ta'ala Quran-ı kərimdə bizə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə ittiba etməyi və itaət etməyimizi əmr edir. Allah subhanahu və ta'ala Quran-ı kərimdə Əstəizu billəh Qul əti'ullahə və əti'ur rəsul De Allaha və rəsulünə itaət edin. Başqa bir ayətdə Qul İn kuntum tuhibbunallaha fattabi'uni yuhibbukumullah. Qul de ki, in kuntum tuhibbunallaha. Əgər siz Allahı sevirsinizsə, şərt cümləsidir, cavabı gələcək. Fattabi'uni, mənə tabi olun. Əmir cümləsidir, bunun da cavabı gələcək. Yuhibbukumullah, mənə tabi olun ki, Allah da sizi sevsin. Yəni Allahın bizi sevməsi Nəyə bağlıdır? Bizim Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə ittiba etməyimizə bağlıdır. Bu, əhlüsünnə və cəmaənin əhlüsünnə qismidir. Qısaca, yəni, çox uzatmadan gedəcəm. İkinci hissəsi nədir? Biz səhabələrin iman etdiyi kimi iman edirik. Onların arasını ayırmırıq. Bir qisminə itaat edirik və ya bir qisminin iman etdiyi şəkildə iman edirik, bir qisminin iman etdiyi şəkildə iman etmirik kimi bir ayrıma getmirik. Yəni, biz sadəcə Həzrəti Əli radiyallahu anh nə şəkildə iman etdiysə, o şəkildə iman edirik, digərlərinin iman etdiyi şəkildə iman etmirik demirik. Niyə? Çünki Allah subhanahu və ta'ala Quran-ı kərimdə فَاِنْ آمَنُوا بِمِثْلِ مَا آمَنْتُمْ بِهِ فَقَدِهْ تَدَوْ deyə buyurmuşdur. Nə deməkdir? Ortasından hələ ki ayətin ortasını deməyəcəm. Fəin əmənu, əgər iman etsələr, kimlər? Müşriklər və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin və səhabənin vəfatından sonra gələnlərə aiddir. Əgər bütün bunlar, bütün bu şəxslər iman etsələr, fəin əmənu bimithlimə əməntum bih, fəqad ihtədəv, mütləq bir şəkildə hidayətə ermiş olacaqlar. Fəin əmənu, fəqad ihtədəv. Fəin şərt cümləsidir. Əgər iman etsələr, fə də cavabıdır, mütləq bir şəkildə. Heç bir şübhə yoxdur ki, onlar hidayətə ermiş olacaqlar. Amma bu imanın şəkli necə olacaq? Bimithlimə əməntum bih. Sizin iman etdiyiniz kimi əgər onlar iman etsələr, o zaman heç bir şübhə yoxdur ki, mütləq bir şəkildə onlar hidayətə ermiş olacaqlar. Bu ayət nə zaman inmişdir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin zamanında. Fəin əmənu bimithlimə əməntum bih. Sizin iman etdiyiniz şəkildə deyil. O zaman ayət indiyində bu ayət kimlərə müxatabdır? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə və oradakı əshaba. Oradakı əshaba deməyimiz hardan qaynaqlanır? Ayətin özündən. Əməntum, bimithlimə əməntum sizin iman etdiyiniz kimi cəm şəklində gətirib şəxs əvəzliyi. Əgər onlar sizdən sonra gələnlər və müşriklər, فَاِنْ آمَنُوا بِمِثْلِ مَا آمَنْتُمْ بِهِ Sizin iman etdiyiniz şəkildə iman etmiş olsalar, فَقَدْ اِهْتَدَوْا Mütləq bir şəkildə hidayətə ermiş olacaqlar, deyir Allah subhanahu wa ta'ala. Və buna görə də biz nə deyirik? Əhl-i sünnə vəl-cəmaə, əhl-i sünnə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolundan gedənlər, vəl-cəmaə də əshabının yolunda gedənlər. Bizə şiə kəlməsi Quran-ı kərimdə keçir deyə, özlərini peyğəmbərlərin, bəzi peyğəmbərlərin tərəfdarıdır. Tərəfdarıyıq deyənlər bilmirlər ki, biz də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnətinə tabi olmaqla eyni zamanda digər peyğəmbərlərin də aleyhimussəlam onların nəyi oluruq? Tərəfdarları oluruq. Niyə? Çünki Allah subhanahu və ta'ala Quran-ı kərimdə فَبِهُدَاهُ مُقْتَدِهِ Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə xitab olaraq sən də onların yoluna tabi ol deyə əmr etmişdir Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə. Yəni, biz Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də digər peyğəmbərlərin yoluna tabi olmuşdur iman nöqtəsində. Yəni, bütün peyğəmbərlərin imanı eynidir. Biz də bütün peyğəmbərlərin iman etdiyi şəkildə iman etmiş oluruq. Burası şiələrin özlərini haqlı göstərmək üçün Quran-ı kərimdən gətirdikləri bəzi çox da güclü olmayan dəlillərə cavab idi. İndi ikinci hissə. İkinci hissə nədən ibarətdir? Hədislə bağlıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm şiələri tərifləyəcək hədis söyləmişdirmi? Yəni, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm şiələrin haq olduğunu göstərəcək bir rivayət söyləmişdirmi, hədis söyləmişdirmi?
Bundan öncə bunu deməliyik ki, birincisi, şiələrdə hədis usulü sonradan ortaya çıxmışdır. İkincisi, şiələrdə hədis usulü əhl-i sünnənin hədis usulünə baxaraq ortaya çıxmışdır. Üçüncüsü, şiələrdə hədis usulü niyə əhl-i sünnənin hədis usulünə baxaraq ortaya qoyulmuşdur? Çünki əgər onlarda hədis usulü yoxdursa, sabah biri gün əhl-i sünnə vəl cəmaa onları bu məsələdə tənqid edəcək deyə qorxduqlarına görə hədis usulünü ortaya çıxarmışlardır. Buna görə vəsailu şiə amilinindir, səhv xatırlamıramsa, onun kitabına, vəsailu şiə kitabına və ya məşhur Hillinin sözlərinə baxa bilərsiniz. Yəni, şiələrdə hədis usulü sonradan əhl-i sünnənin hədis usulünə baxaraq ortaya qoyulmuşdur. İndi bu şəxs də hədislərdən şiələrin haqlı olduğunu ortaya qoymaq üçün bir rivayət gətirir. Bu rivayət Təbəridə keçir, bu rivayət Durrul Mənsurda keçir, İmam Suyuti rəhmətullahi aleyhin və bu rivayət haqqında rivayəti gətirir, ancaq bu rivayət haqqında hər hansı bir açıqlama vermir. Daha öncə də məst məsələsində də Təbərdən iki dənə rivayət gətirmişdir, hər iki rivayətin də sənədi zəifdir demişdik, dəlil olaraq gətirilməz demişdik. Təbəridə bu rivayət necə keçir? İndi görək bunu. Bəyyinə surəsində Allah subhanahu və tealə belə buyurur. Əstəizu billəh. İnnəl-ləzīnə əmənu və amilus-salihəti ulaikə hum xayrul-bəriyyə. Həqiqətən iman edənlər və salih əməl işləyənlər onlar məxluqatın ən xeyirlileridir. Salih əməl işləyənlər və iman edənlər onlar məxluqatın ən xeyirlileridir. Burada Təbəri bu ayətin təfsirində Fəqalən Nəbiyyə sallallahu aleyhi və səlləm Peyğəmbərimiz sallallahu aleyhi və səlləm şöyle buyurmuşdur Əntə yə Aliyyun və şiətükə Bu sənsən və sənin şiələrindir və sənin tərəfdarlarındır deyə buyurur Peyğəmbərimiz sallallahu aleyhi və səlləm və bunu da Təbəri kitabında, yəni öz təfsirində rivayət edir. Bunu bilməliyik ki, Təbərinin yazdığı bu təfsir kitabında bir çox rivayətlər vardır. Bu rivayətlərdən səhih olanlar vardır, zəif olanlar vardır və dəhşət dərəcədə zəif olanlar, uydurma dərəcəsində olanlar vardır. Təbəri, rəhmətullahi aleyh, rivayətləri gətirir və sənədi gətirir. Hədislər haqqında hökum vermir. Bu səhihdir, bu zəifdir demir. Ancaq sənə sənədi verir və deyir ki, Mən sənə bu rivayəti gətirirəm və sənə sənədi də verirəm. Sən özün axtar, araşdır, bu sənədin səhih olduğuna və ya uydurma olduğuna hökum ver. Təbii ki, mənə və ya sənə demir, bu işin əhlinə, hədis alimlərinə deyir. Burada da eyni şəkildə Təbəri rəhmətullahi aleyh bu rivayəti gətirir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu ayət haqqında bu məxluqatın ən xeyirləri sənsən və sənin şiələrindir ey Əli deyə buyurmuşdur, rivayətini gətirir. Bəs bu rivayətin qaynağı, yəni dərəcəsi nədir? Səhihdirmi, zəifdirmi görək. Bir çox kitablarda, rivayət kitablarımızda bu vardır. İbn Həcər, rəhmətullahi aleyh, Lisanul Mizəndə Və hədə kizbun deyə buyurur. Bu nədir? Yalandır, yəni uydurmadır. Başqa bir yerdə də başqa mühəddis, mühəqqiq alimlərimiz Hədə mimmə huvə kizbun məvduun bittifəqil üləmə Bu, alimlərin ittifaqı ilə və əhlil mərifəti bilmənqulət və nəqil əhli ilə nəqil əhlinin ittifaqı ilə yalandır və uydurmadır. Bizim hədis alimlərimizin bu hədis haqqında hökmü budur. Niyə? Çünki bunun sənədində problem vardır. Bunu kim rivayət edir? Təbəri öz təfsirində rivayət edir. Dedik ki, bunun sənədi nədir? Uydurmadır. Şiənin gətirdiyi budur. Burada birisi çıxsa desə ki, Bu şiədir, bu isə sizin nədir təfsir kitabınızdır, sünnilərin təfsir kitabıdır. Bu şəxs hardan bilsin ki, bunun qaynağı, yəni bunun sənədi uydurmadır deyə, bu sizin işinizdir. Bu sizin rivayətinizi sadəcə gətirir və bunu artıq uydurma olduğunu, səhv olduğunu isə siz söyləyin deyə. Yaxşı, burada deyək ki, məsum davranaq, saf davranaq, inanaq ki, bu adamın niyyəti, səmimiyyəti doğru idi və ona görə də bunun yalan olduğunu və ya səhv olduğunu bilmədi. Və bu rivayəti eyni şəkildə başqa birisindən rivayət edir. Kimdən? İmam Alusi rəhmətullahi aleyhidən. Ruhul Məani adlı təfsir kitabı. 29-cu cild. Bir şey daha qeyd edim ki, başqa bir videoda bu şəxs İmam Alusi rəhmətullahi aleyhin bu kitabını göstərdiyi zaman təqdim edərkən İmam Alusi rəhmətullahi aleyh vahabi alimlərindəndir demişdir. İkincisi həmbəlidir demişdir. İkisi də doğru deyildir. Birincisi əhl-i sünnə vəl cəmaatdandır.
Naqşibəndi təriqətinə mənsubdur. İkincisi də Hənbəli deyil, Hənəfi məzhəbinə mənsubdur. Şihabuddin Alusi rəhmətullah aleyh. Oxuduğum bir yerdə belə bir şey keçirdi. Bütün Alusi ailəsi Şafii idilər. Sadəcə Şihabuddin Alusi rəhmətullah aleyh isə Hənəfi olmuşdur deyə bir ibarə oxumuşdum. Burada da İmam Alusi rəhmətullah aleyh Ruhul Məanidə eyni şəkildə həmən ayətin İnnəlləzina əmənu və amilus salihati ulaika hum xayrul bəriyyə, yəni Bəyyinə surəsinin bu ayəti haqqında aşağıda İbn Mərduvi rəhmətullah aleyhdən eyni rivayəti rivayət edir. Burada necə keçir? Huwa anta wa shi'atuka yawm al-qiyamati radin mardiyin. Qala Rasulullah sallallahu alayhi ve sellem li Ali radiyallahu anhu wa karrama wajhahu. Deyə keçir burada. Peyğəmbər sallallahu alayhi ve sellem Ali radiyallahu anhu nə deyir? Bu sənsən və sənin tərəfdarlarındır. Qiyamət günündə Allah onlardan razı, onlar da Allahdan razı halda gələcəklər. Bu sən və sənin tərəfdarlarındır deyir. Hansı ayətdir? İman edənlər və salih əməl işləyənlər onlar məxluqatın ən xeyirləridir ayətinin aşağısında. Bir kərə burada İbn Murdaveh deyə, Murdaveh deyə deyəsən oxuyur. Murdaveh oxunurmu bu söz? Onu mən dəqiq bilmirəm. Oxunursa, harada keçirsə onu da gətirər. İbn Mərduveh'dir bu. Burada İmam Alusi rəhmətullah aleyh bu hədisi rivayət etdi deyə bu hədisi həmən şeyə gətirir. Ancaq baxın burada insanları necə aldadırlar. Bu hədisi gətirir. İmam Alusi rəhmətullah aleyh bu hədisi gətirdikdən sonra hədis haqqında və hədisin hökmü haqqında, hədisin dərəcəsi haqqında danışır. O yerə isə həmən şeyə heç deyinmir. Niyə? Çünki sərf eləmir. Öncə mən bu şeyənin bəzi videolarını izlədiyim zaman bunda biraz səmimiyyətin olacağına inanmışdım. Ancaq bu videosundan sonra isə onda hər hansı bir səmimiyyətin olacağına inanmıram. Bu məsələdə şübhədəyəm. Və videodan görünür ki, bu şəxs bəzi şeylərdən narahatdır. Nə kimi? Sanki bəzi şiələr şiəlikdən dönüblər, sünniliyə tərəf meyl ediblər. Bəli, videoda şiəlikdən çıxıb vahabi olublar deyir. Yəni, bunlara görə əhl-i sünnə hamısı vahabidir, yəni bu şəkildə deyirlər. Bilmirəm artıq, istər sələfiliyə doğru getmiş olsunlar, istərsə aşariliyə və maturiliyə doğru getmiş olsunlar. Hər iki halda ən azından şiəlikdən dönüblər, yəni. Gələk indi buradakı İmam Alusi rəhmətullah aleyhin sözünə. İmam Alusi rəhmətullah aleyh bu rivayəti rivayət etdikdən sonra hədis haqqında və bunun bir imaminin, yəni imamiyyə məzhəbinə şiənin də rivayət etdiyini söyləyir. Və hədə in sullimət sıhhətuhu. Əgər bunun səhihliyini biz qəbul edəcək olsaq, yəni, lap deyək ki, bu səhihdir, deyir. Deyək ki, bu səhihdir. Yenə də burada bu sadəcə məxsusluğu ifadə etməz, deyir. Nə deməkdir? Nə deyir Allah Subhanahu və Teala? Ulaikə hum xayrul bəriyyə. Onların məxluqatın ən xeyirliləridir. Burada məxluqatın ən xeyirliləri innəlləzina əmənu, iman edənlər və salih əməl işləyənlərdir. Burada iman edənlər və salih əməl işləyənləri ümumi almışdır. Hər nə qədər Peyğəmbərimiz sallallahu aleyhi və sələm bunu Həzrət Əliyə demiş olsa da, yenə də bütün bunlardan başqa, yəni Həzrət Əli və onun tərəfdarlarından başqa da iman edən və salih əməl işləyənlər də bu ayətin məzmununa daxildir. Niyə? Çünki burada ümumi bir ləfiz gəlmişdir, deyir. Əgər biz bu rivayətin səhliyini qəbul edəcək olsaq, deyir burada İmam Alusi rəhmətullah aleyh. Davamında isə Fələ tusəlləmu sihhətuhu. Bunun səhihliyini biz qəbul etmirik. Bu hədis səhih deyildir. Bu rivayət səhih deyildir, deyir İmam Alusi rəhmətullah aleyh. Bu şiə isə bu rivayəti rivayət edir. Ancaq İmam Alusi rəhmətullah aleyhin bu rivayəti, bu sözü haqqında heç bir bəhsə girmir. Halbuki İmam Alusi rəhmətullah aleyh bunu qəbul etmir. Bu doğru deyildir, deyir. Niyə bu doğru deyildir? Çünki əgər biz bunun doğruluğunu qəbul edəcək olsaq, Ulaikə hum xayrul bəriyyə. Onların məxluqatın ən xeyirliləridir. Yəni Həzrət Əli və tərəfdarları. Məxluqatın içində kimlər vardır? Peyğəmbərlər və Həzrət Peyğəmbərimiz sallallahu aleyhi və səlləm vardır. Şiələr özləri belə Həzrət Əli radiyallahu anhın bütün insanlardan üstün olduğunu qəbul etsələr belə, Həzrət Əli radiyallahu anhın Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən üstün olduğunu qəbul etmirlər. Əgər biz bunu bu şəkildə qəbul edəcək olsaq, yəni Həzrət Əli və tərəfdarları bütün məxluqatdan
daha üstündür deyə qəbul edəcək olsaq, o zaman burada nə ortaya çıxır? Sanki Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən də onlar daha üstündürlər mənası ortaya çıxar. Və bundan başqa yenə də şiələr, bəzi buna şübhələr gətirə bilərlər. İmam Əl-Üsri rəhmətullah aleyh devamında bu şübhələri cavablandırır. Burada qəribə olan nədir? Həmən şiə bu rivayəti gətirir. Təbərdən gətirir. Deyək ki, Təbəri bunun haqqında danışmır. Heç nə demirik. Ondan sonra Əl-Üsri-dən gətirir. Halbuki Əl-Üsri bunun səhhəti haqqında və bunun mənası haqqında danışır. Ancaq o şiə Əl-Üsri-nin bu rivayətini oxuyur, davamını isə oxumur və insanların başını aldadır. Halbuki videoda şiələrə səslənir və deyir ki, sünnilər sizin başlarınızı aldadırlar, kitablarında belə keçir, onlara uymayın. Halbuki özü şiələri və sünniləri aldadır. Mən demək istədiklərim bu qədər. Yəni, istər Qurandan olsun, istərsə də hədislərdən olsun, şiələrin haqlı olduğuna açıq-aşkar bir dəlil, bir əlamət, bir qərinə biz tapa bilmərik. Elhamdülillahi Rabbil Aləmin, Estağfirullah və Atubu İleyh.